kula göndermiş Heydar Aliyev'in Anadan olmasının 101. il dönümüne həsr olunmuş Azərbaycan Respublikası Sahibkar Qadınlar və Liv Bonadaya Hospitalı tərəfindən təşkil olunan Heydar Əli və Azərbaycan İqtisadiyyatının İnkişafı mövzusunda konferansda salamlayırıq. Xoş gəlmişsiniz. Ulu Önder Heydər Əliyevin doğum günüdür və bu illər, hər illər biz bu doğum günü qeyd edirik. Sahibkarlar ümumiyyətlə Heydər Əliyevin sayəsində bugün sahibkarlıq pilləsində uzanmışıq, uğurlar qazanmışıq. Atak xanım geniş məlumat verdi. Sadəcə olaraq mən onu deyə bilirəm ki, sahibkarlar nə qədər ki yaşayırıq, biz Ulu Önderin qoyduğu bu, necə deyirlər, izin sayəsində, qoyduğu bu inkişafı sayəsində ucalmışıq. Bilirsiniz, 2002-ci ildə Ulu Öndər ilk dəfə sahibkarlarla görüşən zaman prezident aparatında və ən çətin bir maqamımız idi, ən çətin bir vaxt idi. Sahibkarlıq, özəl, hər kəs öz işlədiyi binanı özəlləşdirmişdi, qalmışdı belə çıxılmaz vəziyyətdə. Necə edək ki, biz bunu davam elətdirək? Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmiyorlar. İllərlə əziyyət çəkmiyorlar. İllərlə ac qalmıyorlar. Məhz bunun üçün. Çünki əsrlər boyu bizim ulu babalarımızdan indiyə qədər Azərbaycanın mütəfəkkir insanları milli azadlıq, müstəqillik arzusu ilə yaşamışlar. Milli azadlıq, müstəqillik üçün mübarizə aparmışlar, vuruşmuşlar. Amma buna nail ola bilməmişlər. Biz buna nail olmuşuq. Və bilin ki, bunu indi əlimizdə saxlamaq, bunu qorumaq hər bir insanın canından da onun üçün artıqdır. Və bilin, bundan sonra Azərbaycan heç kəsdən asılı olmayacaqdır. Heç kəsin vasalı olmayacaqdır. Ancaq özü öz taleyini hər gün həll edəcək və öz gələcəyini həll edəcəkdir. Qorumaq, sabitliyi qorumaq və prezidentə dəstək olmaq, prezidentin apardığı siyasətə layihələrin həyata keçirilməsinə ona kömək etmək lazımdır. Hələ düşməndən qurtarmayıb, xarici dövlətlər var, Azərbaycana göz tikənlər var, Azərbaycanı istəməyən qüvvələr var. Onları da biz ancaq birliyimizlə yerinə otuzdura bilərik, müqavimət göstərməliyik və Azərbaycanın inkişafı üçün prezidentə dəstək olmalıyıq. Bu sahədə də böyük işlər görülür. Mən sizə də təşəkkür edirəm. Burada xanımlar da Azərbaycan siyasətində öz yerini deyirlər, öz işlərini görürlər. Bu şərait sizə yaradılıb. Mən buna görə də həm Ulu Öndərə biz minnətdarıq, həm də Ali Başkomandanımıza İlham Əliyev cənablarına. Adicə bir dənə... Onun anım günlərində, onun müxtəlif vacib günlərində həsr olunmuş görüşlərin çox böyük mahiyyəti var. Ona görə ki, bu görüşlərdən sonra inanıram ki, əminəm ki, hər kəs, burada olan hər kəs Ulu Öndərin hansısa bir cəhətini, hansısa bir xüsusiyyətini, xasiyyətinin bir çalarını yenidən kəşf edəcək və bu, böyük bir məktəbdir. Bu, elə bir məktəbdir ki, o, bütün Azərbaycan xalqı üçün ilk növbədə həm örnəkdir, həm də bütün cəmiyyətimiz üçün, bütün toplumumuz üçün, mən deyərdim, böyük bir ilham mənbəyidir, böyük bir stimuldur ki, yaşatmaq, yaşamaq, yaratmaq, qurmaq. Ona görə ki, o öz nümunəsində necə böyük hörmətə malik olması, necə miqyaslı, maştablı layihələr həyata keçirməsi, necə onun həm Azərbaycanda, həm Azərbaycandan kənarda hörmətinin olmasının şahidi və iştirakçısı olmuşdur.
Ben tanıdığım generallar var, alimler var, hansı ki onunla uzun müddət xidmət ediblər və onların bir hissəsini biz Ulu Öndərin 100 illik ərəfəsində Azərbaycana dəvət etdik və onun haqqında xatirələrini danışdıq. Heydər Əliyevin yanında olan, onunla çiğin-çiğinə Azərbaycanı quran, yaradan çox insanları biz də tanıyırıq. Çox sağ olun, var olun. Bu günləri hər biriniz çox dəyərli sözlər söylədiniz. Sizlərdən sonra danışmaq o qədər çətindir ki, bilmirsən ki, nədən danışasan, nə danışasan. Çünki bütün mövzular hamısı vurgulandı. Sadəcə olaraq mən gənc millət vəkili olaraq onu demək istəyirəm ki, bəli, Sədaqət xanımla tam razıyam. Biz hər zaman gənclərlə bu işləri aparmalıyıq. Gənclərimizə bu tarifi... Bunu əlavə etmək istəyirəm. Mənə elə gəlir ki, qalib xalqın hər bir nümayəndəsi xoşbəxtdir ki, bu dövrdə yaşayır. Mən düşünürəm ki, biz xoşbəxt insanlarıq ki, müstəqil Azərbaycanda iki böyük liderin rəhbər etdiyi dönəmdə yaşamışıq və yaşayırıq. Məndən öncə danışan hörmətli naziklərimiz, həm Zəhrə xanım, dəyərli Fəxriyyə xanım, hörmətli iki böyüklərimiz, Ziyad müəllim və Sədaqət xanım, dəyərli polkovnikimiz, həmkarım, o qədər xoş sözlər dedilər ki, bəzən sona yaxın çıxış etmək çətin olur. Amma nəzərə alsaq ki, kimin haqqında danışırıq? Bu böyük şəxsiyyətin həyatının hər günü, hər anı ayrı-ayrı tədbirlərdə çıxışlarla zəngin ola bilərdir.